Mən növbətim özümüzü qeyd eləməmişdən əvvəl əziz tamaşaçılarımız, Mədər Hospitalda bəzi elanları sizin nəzərinizə çatdırmaq istəyirəm. Mədər Hospitalında 19, 20, 21, 22 noyabr tarixlərində 25 illik plastik cərrahiyyə təcrübəsi olan plastik estetik cərrah Professor Alirza Ercöcən bütün növ plastik estetik rekonstruktiv əməliyyatlar, rinoplastika, mamoplastika, abdominoplastika, üz və çənə cərrahiyyəsi, əl-boyun nahiyələrinin yeni üsulla cavanlaşdırılması, saç həkimi və s. əməliyyatlar həyata keçirilir. Əlaqə nömrəsi 992-055-455-0303. Digər bir elanımız Mədər Hospitalda Moskva şəhərindən 23-24 noyabr tarixlərində dəvət olunmuş uşaq ortoped travmatoloqu cərrah Konstantin Rezyev tərəfindən doğuşdan sonraki uşaq anomaliyası və sonradan qazanılmış əl və ayaq sümüklərinin deformasiyaları və s. oynaqlarla bağlı patologiyaların əməliyyatlarını həyata keçirəcək. Buyura bilərsiniz Mədər Hospitala. Bu kimi problemlər varsa 23-24 noyabr tarixlərində. Və sonuncu elanımız Mədər Hospitalında stomatologiya şöbəsində Türkiyənin Hacettepe Universitetinin uzman stomatologları Ehsan Hevsalesan və Səhər Hevsalesan tərəfindən lazer üsulu ilə bütün diş problemlərinin müalicəsi, o cümlədən diş əti xəstəliklərinin müalicəsi, dişlərin bəyazlaşdırılması, elektron gülüş tasarımı, sabit protezlər, implant və implant üstü protezlər və s. xidmətlər uşaqlarda və böyüklərdə yeni üsullarla həyata keçirilir. Və nəzərinizə çatdırım ki, həkimin qəbulu tamamilə ödənişsizdir, konsultasiyası ödənişsizdir. Və mən mövzumuzu qeyd edeyim, qonaqlarımızı təqdim edeyim, əziz tamaşaçılarımız. Onurğa üstünün bel nahiyyəsində disk yırtıqları ilə bağlıdır mövzumuz. Suallarınız varsa, həkim Atxatiş Instagram səhifəmiz sizin üçün aktivdir. Qonaqlarımız Mədər Hospitalının Onurğa Cərrahiyyə Şöbəsinin müdiri Neyrəcərrah Əli Osman Qədimbəyli və Səudiyyə Ərəbistanı və Türkiyədə ixtisaslaşmış Ankara Qazi Universiteti Nevroloji bölümündə çalışmış, Medipol Universiteti Hərəkət Pozğunluqları Mərkəzində təkmilləşmiş və çalışmış nevroloq Sevinç Məmmədovadır. Xoş gəlmisiniz. Çox sağ olun, Mətta. Təşəkkür edirəm gəldiyinizə görə. Biz mövzumuza başlamamışdıq və sujetimiz də var, onu da verəcəyik. Amma istəyirəm sizin haqqınızda da bəzi məlumatları tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyirəm. Tamaşaçılarımız Ege Universitetində ixtisaslaşmış və uzun illər həmin universitetdə neyrocərrahiyyə üzrə çalışmış, hal-hazırda Mədər Hospitalının onurğa cərrahiyyə şöbəsinin müdiri neyrocərrah doktor Əli Osman Qədimbəyli onurğa üstündə bütün növ patologiyaların ən son tibbin yeni nailiyyətlərindən istifadə edərək cərrahi əməliyyatlarını icra edir. Bel və boyun ağrıları, əl və ayaqlarda uyuşma, keyimə, göynətmə, ağrılardan, yerişin çətinləşməsindən əziyyət çəkən bel və boyun disk yırtığı olan xəstələri ən son alman metodikası ilə Mədər Hospitalda 15 dəqiqə ərzində ağrısız, qansız, narkozsuz olaraq icra etdiyi disk yırtığının mikrocərrahiyyəsi ilə bu şikayətlərdən tamamilə azad oluna bilərsiniz. Və digər bir nevroloq həkimimiz barəsində məlumatı nəzərinizə çatdırım. Mədər Hospitalının nevropatologu doktor Sevinç Məmmədova Türkiyə, Səudiyyə Ərəbistanda və sair ölkələrdə universitet və bir sıra xəstəxanalarda uzun illər təkmilləşmiş və çalışmışdı. Hal-hazırda Mədər Hospitalda həkim mütəxəssis tərəfindən beyin qan dövranı pozğunluğu, əsəb, stres, depressiya, xroniki yorğunluq, yaddaş, yuxu pozğunluğu və elektromioqrafiya cihazı vasitəsilə əzələ və sinir problemlərinin vaxtında aşkarı və müalicəsini həyata keçirir. Bu kimi problemləriniz varsa buyura bilərsiniz Mədər Hospitala. Mən istəyirəm, indi sujetimizə baxaq, istəyirsiniz sonra başlayaq artıq mövzumuza. Buyurun, əziz tamaşaçılarımızı izləyin. Sonra isə canlı yayımda onurğa üstünün bel nahiyyəsi disk yırtığı mövzumuza başlayacaq. Buyurun. Mən Arzumanova Sədaqət, Xaçmaz rayonunun Bayıva kəndindən, Əli Osman doktorun yanına gələndə əllərim keyirdi, uyuşurdu, vururdu kürəyimə ağrı, gecələr yatanda ağrı olurdu. Ondan qabaq çox həkimləyə də olmuşam, həkimləyə yanına getmişəm, heç bir xeyri olmayıb. 10 il kimi, 6-7 il kimi var idi, belə getmişəm. Ondan sonra Əli Osman doktorun yanına gələndən sonra bir ayda əməliyyat olmuşam. Şükür Allaha, indi yaxşıyam, indi özümü yaxşı hiss edirəm. Əllərim görürsən ki, indi keyləşmir, uyuşmur. Şükür Allaha, indi yaxşıdır hərəkəti, əlimə hərəkəti yaxşıdır. Gecələr ayılırdım yuxudan, vururdu kürəyimə ağrı, qolum ağrıyırdı, əllərim ağrıyırdı. İndi şükür Allaha, rahat yatıram və əlimdə keylik yoxdur, uyuşma yoxdur. Əməliyyətə gələndə mən çox qorxurdum. Hamı deyirdi ki, əlin iflic olar. Əli Osman doktor əməliyyat eləyəndən sonra 15 dəqiqə, 20 dəqiqə əməliyyat keçdi. Qansız, ağrısız. Özüm bir o qədər hiss eləmədim özüm. Şükür Allaha, yaxşıdır indi əlim. Sağ olsa Əli Osman doktor.
Anam uzun müddətdir əlinin keyməsindən, gicilsindən əziyyət çəkirdi. Onun qolunun ağrısı vururdu kürəyinə, yuxusuz olurdu, gecələr ayılırdı, gəzirdi evin yerində sirkəliyə əlin. Mən də bir evlat kimi çox narahat idim, həkimlərin yanına aparırdım başqa tibb müəssisələrlə, müalicələr yazırdılar, heç bir əhəmiyyəti yox idi. Əl-Osman doktoruna əlaqə saxladıq, sağ olsun, çox sağ olsun, müayinəsini apardı, əməliyyat günü təyin edildi. Əməliyyat çox uğurla keçdi, 15-20 dəqiqə ərzində ağrısız, qansız, heç bir yəni, təhlükəsi, qorxusu olmadan, biz gözlədiyimizdən də çox yaxşı nəticə alındı. Çox şükür, əməliyyatdan bir ay keçib, yəni, evdə özüm də müşahidə edirəm ki, sərbəst əlin işlədir, heç bir yəni, bundan qabaq uyuşmalar, gicilti, heç bir şey yoxdur, hər şey arxada qaldı. İndi də gəlmişik, müayinə eləyir, təkrar çox gözəldir nəticəsi, sağ olsun, minnətdaram. Yəni, belə xəstəlikdən əziyyət çəkənlər çəkinməsinlər, Əl-Osman doktora müraciət etsinlər, heç bir qorxmağa ehtiyac yoxdur. Deməli, Sədaqət xanım 58 yaşında bizə müraciət edərkən şikayəti karpal tünel sindromu idi. Biləyinin əlinə gedən sinir ciddi bir şəkildə sıxılırdı. Ona görə əlində atrofiyalaşma vardır. Əlindəki barmaqlarında hərəkət həcmi azalmışdır və uyuşmalar, keyləşmələr vardır. Sədaqət xanım biz 10 dəqiqəlik mikrocərrahi icra etmişdik və bugünkü gün üçün şükür olsun ki, əli yaxşıdır, hərəkət həcmi qaydasındadır və artıq o normal öz həyat şəraitinə geri dönmüşdür. Davam edirəz tamaşaçılarımız canlı yayında mövzumuza. Mövzumuz onurğa sütunu, bel nahiyəsinin disk yırtıqları haqqındadır. Qonaqlarımız Ege Universitetində ixtisaslaşmış, Mədər Hospitalının onurğa cərrahiyyə şöbəsinin müdiri neyrocərrah Əli Osman Qədimbəyli və Səudiyyə Ərəbistanı Türkiyədə ixtisaslaşmış, Ankara Qazi Universiteti nevroloji bölümündə çalışmış, Medipol Universiteti Hərəkət Pozğunluqları Mərkəzində təkmilləşmiş və çalışmış nevroloq Sevinç Məmmədovadır. Biz başlayaq mövzumuza görüntülərimizlə. Disk yırtığı yəni aktuallığını qoruyan bir mövzudur. Bugün yenə çalışacağız Sevinç xanımla bərabər bir nevropatolog və neyrocərrahla bu xəstəliyə toxunmağa çalışacaq. Təbii ki, bel qırıcılar tək neyrocərrahlıq deyil və ya tək nevroloji bir xəstəlikdir. Yəni kombinasiya şəklində məşğul olmaq lazımdır. Birinci növbədə disk yırtığı heç də hər zaman birdən-birə yaranmır. Yəni bunun yaranması üçün bir etap lazımdır. Bəzən görürsə xəstələyici doktor mən önə əldim və ağır yük qaldırdım və yaxud da ayaqqabıma bağladım, belimdə disk yırtığı yarandı. Yəni nəyə görə mən önə əyilməklə, bir ayaqqabıma bağlamaqla, bir yük götürməklə belimdə yırtıq yarandı. Mən hər zaman izah edirəm ki, heç də hər zaman bel qırıcısı birdən-birə yaranmır. Bunun mərhələləri var. Mərhələlər ekranda göstərilmişdir. Birinci növbədə osteoxondroz nəticəsində baş verir. Fəqərarası qığırdaqlarda qabarma başlayır. İkinci mərhələ protruziya mərhələsi, üçüncü mərtəbə yırtıq mərhələsidir. Yırtıq dediyimiz nədir? Yəni, ekranda diqqətlə fikir versək, görəcəyik ki, normal diskdə pulpoz nüvə vardır və ətrafında fibroz ərqə vardır. Zamanla biz özümüzə diqqət etmədik ki, bu onurğa kanalında degenerasiya gedir, osteoxondroz gedir, kirəcləşmə gedir el arasında desə və bunun nəticəsində nə baş verir? Pulpoz nüvə fibroz ərqəni yavaşca və təzyiq edərək də nazikləşdirməyə başlayır. Bundan sonraki üçüncü etapdə nə baş verir? Artıq pulpoz nüvə, jelatinə bənzər bir maddə olan nüvə partlayaraqdan çıxır və yırtılır. Yəni, bu pulpoz nüvənin funksiyası nədə ibarədir? Bu, amortizasiya funksiyasını saxlayır. Yəni, insanın gəzməsini, hərəkətindəki hərəkətliyi, elastiki təmin edən əsas elementlərdən biridir. İndi, yırtığın yerləşmə yerindən asılı olaraq da bu və yaxud da bir dərəcədə şikayətlər meydana gəlir. Birinci növbədə, yəni, normalda əgər disk yırtığı arxa mərkəzidirsə, bu zaman onurğa kanalındakı bütün sinir kökçüklərini sıxmağa başlayır. Bütün sinir kökçüklərini sıxmağa başladığına görə, böyük disk yırtıqlarında, əgər onurğa kanalında darlıq vardırsa, kauda equina dediyimiz sindrom var. Bu nə deməkdir? Yəni, xəstə qısa müddətdə disk yırtığı yarandıqdan sonra hər iki ayaq hərəkətini itirir, ayaqlar keyləşir, uyuşur, kəskin ağrılar olur, CD ifrazı pozulur, CD-yə çıxa bilmir və ya CD qaçırması olur, ayaqlar tamamilə iflic ola bilir. Yəni, bu disk yırtığının ola biləcək ən böyük fəsadı, ən böyük təhlükəsidir. Üçüncüsü nədən ibarətdir? Əgər hər hansı bir disk yırtığı lateralizasiya göstərirsə, yəni sağdadırsa, bu xəstədə sağ ayağında ağrılar olacaqdır, sol tərəfə meyillik göstərirsə, həmin xəstənin həmin nahiyəsində olan ağrılarla özünü göstərmiş olacaqdır. Disk yırtıqlarının birinci müraciət etmə şikayətlərindən ibarətdir bel ağrılarıdır.
Amma bu bel ağrılarda özünə məxsus klassifikasiyası vardır. Yəni, heç də hər bir bel ağrısı bel yırtığı demək deyildir. Yəni, beldə olan ağrılar səhər tezdəndirmi, gecə yarısıdırmı və yaxud da xəstə oturanda qalxmağa mı çətinlik çəkir və yaxud da ofisdə işləyirsə oturub stol arxasında duranda mı çətinlik çəkir və yaxud da xanımlar evdə bir iş görürsə, mətbəxtə bir iş görürsə, belini saxlaya bilmirsə, beli tez yorulursa, bir qabı yuyursa, bir iş görürsə və tezliklə oturma məcburiyyətinə qalırsa da buradakı bel ağrıları, bunların hər birinin özünə məxsus yaranma səbəbləri vardır və hər bir xəstəlikdə bu ağrılardan hər hansı biri meydana gəlmiş olacaqdır. Yəni, bir bel ağrısı gələndə biz hər zaman xəstəni sorğuluyuruq. Günün hansı vaxta başlayıb, neçə müddətdir bu var və nə qədər müddət bu davam edir. Bu bizim üçün çox önəmlidir. İkinci ən önəmli şikayət burada nədən ibarətdir? Təbii ki, beldə olan yırtıq müəyyən bir dövrdən sonra bel ağrıları ya itir və yaxud da azalır və yaxud da olduğu kimi qalarıqla ayağa doğru ağrılar yayılmaya başlayır. Və ayaqdakı ağrıların yayılma yerindən asılı olaraq bu və yaxud da digər dərəcədə şikayət durulur. Məsələn, bir qrup xəstə gəlib bizə deyə bilər ki, ekranda fikir versə, mənim budumun arxasında və çanağımda, yəni oturacaq nahiyyəmdə bir ağrı var. İkinci qrup nə deyə bilər? Şəkildə göstərmişik, baldırında ağrılar olacaqdır. Xəstə nə deyir? Mənim baldırımda yumşaq toxumalarda, əzəllərdə bir ağrı var, qıc olmalar var, sudurqalar var, gecə yata bilmirəm, ayağım tez-tez dartılır, çəkinir, sanki ayağımda bir damar dartılır kimi müxtəlif şikayətlərlə müraciət edə bilirlər. Bunları bir növ biz kramp adlandırırıq, yəni krampların da bir növ yaranma səbəblərindən biri disk yırtıqları ola bilir. Bir qrup xəstələri də qrıjanın yayılma yerinə asılı olaraq hansı nahiyyə vura bilər? Çanaq nahiyyəsinə vura bilər, qarının ön alt nahiyyəsinə vura bilər. Əgər bir disk yırtığı birinci, ikinci bel fəqrəsi səviyyəsindədirsə, həmin xəstələrdə çanağa və yaxud da qasıq nahiyyəsində ağrılar vuracaqdır. Əgər L2-L3 nahiyyəsindədirsə, bu xəstənin dizində ağrılar ola bilər. Bəzən bu xəstə reumatizm adı ilə, dizində artroz adı ilə müalicələr ala bilir. Fayda görmədiyi halda düşünə bilir ki, bunun atlayatan səbəblərinin biri disk yırtığı ola bilir. Qeyd etdiyimiz kimi, bel ağrısı, ayaq ağrıları. Üçüncü ən önəmli burada simptom nədən ibarətdir? Üçüncü ən önəmli simptom burada xəstənin ayağında olan hissiyatın pozulmalarıdır. Bu çox önəmlidir. Biz bunlara parasteziyalar deyirik. Parasteziyaların növləri vardır. Birinci növdə xəstələr nə deyir? Doktor, ayağım bu barmağım və yaxud da bu barmağım uyuşuqdur, keyidir, şikayət ola bilir. Ayağım sanki yuxlamışdır, yəni yuxlama hissiyatı var ayağımda. Və yaxud da bir qrup xəstə nə deyir? Ayağım yandırır, göy nədir, şikayəti var. Bir qrup xəstə deyir, sanki ayağımın altında iynə batıb, sanki ayağımda bir saxsı qalıb və yaxud da ayağımın altında nəsə bir başqa bir yad cisim qalıb kimi hissiyat verə bilir. Bu xəstələrdə əgər ayağını yandırmalar, göynətmələr vardırsa, nəyəcəkdə xəstə qış ayları olmasına baxmayaraq, soyuq ayları olmasına baxmayaraq, ayaq yalın, corabsız gəzir və ayağını soyuq suyun altında tutmağa çalışır. Əgər başqa bir xəstələrdə isə ayaqda üşüməsi vardırsa, bu xəstə yay ayı olmağına baxmayaraq da çalışır ki, ayağında 2 ədəd, 3 ədəd corab geyinərəkdən gəzməyə çalışır. Niyə? Çünki ayağı çox üşüyür. Başqa bir xəstə nə deyir ki, ayağımı sanki bir həşərat gəzir, bir qarışqa gəzir kimi müxtəlif şikayətlərlə müraciət etmiş olacaqdır. İndi bu təbii ki, bu şikayətlər vardır, amma bunu diaqnostikaya qoyulması çox önəmlidir. Bu şikayətləri hansı hallarda, hansı xəstəliklər verir və həqiqətən disk yırtma əlamət edirmi? Bunun üçün diaqnostika çox önəmlidir. Ona görə bu hallarda Sevinç xanımcı ilə rəhbərliyi altında təbii ki, burada diaqnostika aparılmış olur. Sevinç xanım yəqin ki, bu haqda bizə ətraflı məlumat vermiş olacaqdır. Buyurun, Sevinç xanım. Bəli. Bel ağrılarından ümumiyyətlə xəstələr ən çox nevroloqa müraciət etmə səbəblərindən biri də bu olur. Və ilkin növbədə doktor çox gözəl danışdı. Şikayətləri, xəstənin anamnezi, verdiyi məlumat, şikayətlər bizim üçün çox önəmlidir. Yəni, xəstə nə zamandan bəridir bu ağrılar var, nə tipdə ağrılar olur. Belə deyək, Allah Taala insanın onurğa sütununu elə yaradıb ki, insanın ağrılığının çox hissəsi bel nahiyyəsinə düşür. Və bu səbəbdən də biz onurğa sütununun məhz bel nahiyyəsində problemlərlə çox rastlaşırıq. Ən hərəkətli nahiyyəmiz də, yəni onurğa sütununa yenə bel nahiyyəsi olduğuna görə bel nahiyyəsində olan problemlərlə çox rastlaşırıq. Amma hər bel ağrısı bel yırtığıdırmı desək, xeyr, hər bel ağrısı bel yırtığı demək deyildir. Çünki bel ağrısı, yəni onurğa sütunu tək fəqərələrdən və fəqərə arası disklərdən deyil, onu əhatə edən əzələ, bağ, oynaq aparatı, eyni ilə sinir damar kələfi təşkil olmuşdur ki, ona görə, yəni istər əzələ bağ aparatında bir gərginliyə düşmə və yaxud da əzələlərdə bir qripal infeksiya deyirik, keçirən zaman əzələlərdə olan spazm nəticəsində də bir bel ağrısı yarana bilər. Amma xəstəyə bir siqnal ola biləcək əlamətlər var ki, yəni doktor da onu az öncə izah elədi, bu bel ağrıları.
bu tipdə bel ağrıları olarsa və yaxud bel ağrıları keçib bir müddət sonra yenidən qayıdarsa, ən azından bir həftəni keçən bel ağrısı varsa, xəstə mütləq şəkildə həkimə müraciət eləməlidir və diaqnoz qoyulmalıdır. Və həkimə müraciət elədikdə də biz təbii ki, birinci növbədə onun anamnestik məlumatı topladıqdan sonra xəstənin nevroloji statusunu dəyərləndiririk. Yəni, xəstənin reflekslərini dəyərləndiririk və belə deyək, İlkin olaraq o statusu dəyərləndirdikdən sonra bizim üçün informativ bir müayinə olan MRT müayinəsinə müraciət edirik. MRT müayinəsi zamanı biz şəkildə də görsəndiyi kimi disklərdə olan problemi aşkar şəkildə görə bilirik. Amma bəzən olur ki, MRT müayinəsində də tam olaraq, yəni xəstənin ayağına verən bu şikayətlər, bu ağrı, bu keyimə, gizilti, sırf yırtığın yaratdığı nəticədimi və yaxud da sinirin özünə bağlı problemdimi bizim sualatda qoya bilər. Çünki aşağı ətrafa vuran o ağrılar, o keyimi, gizilti tək disk yırtığında olmaya bilər. Digər sinir mənşəli problemlərdə də sinir sıxılmaları və yaxud hansısa bir polineuropatiya dediyimiz ayaqlarda, ətraflarda olan sinirlərin yayılmış zədələnmələri zamanı da bu problemlərlə qarşılaşa bilərik. Və bu məqsəddə də bizim köməyimizə elektromiografiya müayinəsi çatır. Elektromiografiya müayinəsi vasitəsilə sinir zədələnməsi hansı səviyyədə olduğunu ilk növbədə aşkar edirik və zədələnmənin eyni ilə dərəcəsini, yəni səviyyəsi, dərəcəsi aşkar olunur. Məsəl üçün, bir xəstə kəskin dövrdəmi, yoxsa xroniki dövrdəmi? Çünki bunun da bizim üçün müalicədə əhəmiyyəti böyükdür. Və yaxud da xəstənin hansı dərəcədə zədələnmə. Məsələn, xəstə gəlir, bəzən daha irəli dövrlərdə qarşımıza çıxa bilir və burada hansı müalicədən fayda görəcəyimiz barədə bir sual yaranır. Yəni, bir konservativ müalicəmi, yoxsa əməliyyatmı? Bu arada da qala bilirik ki, bunun sayəsində də, sırf elektromiografiya müayinəsi sayəsində bizə məlumat əldə edə bilirik ki, sinirlər nə dərəcədə zədələnib, nə dərəcədə denervasiya dediyimiz hal var ki, biz hansı müalicədən hansı effekti ala bilərik. Yəni, bu xəstələrin, disk yırtığı olan xəstələrin müalicəsinə gəldikdə, yenə biz xəstəliyin həm əlamətlərinə əsasən, yəni hansı dövrdə gəlməsinə əsasən, hansı ağırlıq dərəcəsində gəlməsinə əsasən də müalicə taktikası seçirik. Nə qədər erkən dövrlərdə müraciət edərlərsə, o qədər də daha çox fayda görmüş oluruq. Məsələn, daha yüngül dövrlərdə bel ağrıları varsa, o zaman daha idman terapiyası, fizioterapiya ilə xəstənin müalicəsini başlamış oluruq. Yox, daha irəli dövrlərdə beldə konservativ sırf müalicədən daha çox fayda görürük. Əgər hər hansı bir nevroloji statusda dəyişiklik yaranıbsa, əzələdə zəiflik yaranıbsa, reflekslərdə düşmə və sırf gücsüzlük və atrofiya dediyimiz ətrafda arıqlama halı yaranıbsa, bu zaman neyrocərrahla məsləhətləşirik. Məsələn, bizim bir sujetimiz də yayımlansın, ondan sonra biz mövzumuzə davam edəcəyiz. Əziz tamaşaçılarımız, buyurun sujetimizi izləyin, sonra canlı yayımda mövzumuzə davam edəcəyik. Adınız nədir, familiyanız nədir, yaşınız neçədir, haradan gəlmişsiniz? Həkim, adım İslamdır, Novruzov İslamdır. Özüm Gürcistandanam, gəlmişəm, burada binə qədd oluram. Özüm sənətkarım, maşın düzəldirdim evə, birdən ayağım tutuldu, yıxıldım. Pis hala düşdüm. Getdim, Pasiolka Kirovda bir poliklinika var idi. Orada sinifamı çəkdilər, dedilər ki, 14 milli sizdə qrijə var. İynə dərmə malicə yazdılar. Bir həftə getdim, evdə vurdurdum həmən iynələri. Həmən iynə əksinə tərs verdi, kömək eləməkdən daha da pis hala düşdüm, invalid hala düşdüm. Bir yaxın tanış adam var idi. Bana dedi ki, bir belə həkim var. Mən də sizi tanıyırdım da, görmüşdüm televizorda. Nəsə də dedim ki, o qəşək həkimdir, aparın mənə onun yanına. Gətdilər sizin qəbulumuza, nəsə sizin qəbula mən düşdüm. Aha, buyurun, ağrılar hardadır, necədir, niyə kolyaskadasan, niyə özün gəzmirsən? Özüm gələ bilmirdim, tərpənə bilmirdim. Güclə məni qoydular maşına, gətirdilər sizin xəstəxanaya. Xəstəxanada da gəldim, qəbulumuza düşdüm həkimimiz. Çox sağ olun, mənim ağrılarım odur ki, belim qrija elə bil ki, ayaqlarım qoymur yerməyə. Oradan vurur baldırlarım içindən belə ayağımın altına. Üşür.
Gecələr ütlü bir həftə öydə qaldım, elə bil ki, damarlarımı, sümümü, ayaqlarımı belimdən çıxardırsın. Evdə divarları çıxmarxılıydım, qolu pis hala çürüm. Səhərətən evdə uşaq zadı qoymur bilmədim. Bu iynə dərman bana heç kümək dəymədi. Dedim ki, yalnız mən bana əməliyyat lazımdır. Siz məsələt gördük, siz gəldik sizin yanınıza. İndi gəlmişəm, xahiş edirəm, mənim görünəyiniz. Deməli, sənin belində 4-cü fəqərə ilə 5-ci fəqərə arasında, fəqərə arasında qığır dağında diskin nüvəsi yırtılaraqdan kanalı doldurur. Bax, bu gördüyün böyük bir disk yırtığıdır. Onurğa kanalı gəlir, səndə sekvestrasiya olmuş yırtıq var, kanalını daraldır, orada stenoz var. Ona görə sənin ayağını işləməməyinə səbəb, bugün üçün çoxlu ağrı kəsici vurdulmalarının səbəbi bu belindəki olan yırtılmadır. Bu mütləq əməliyyat olunacaq, 15 dəqiqəli, 20 dəqiqəli bir əməliyyatdır. Bu əməliyyatla sənin canın qurtarmış olacaq. Sağdakı və soldakı disk yırtığı mikroüsundan çıxarılacaq. Buna aid bir sualın var mı? Allah kömək olsun, həkim. Məni sağ salamat qurtar. Ayağa durum. Əllərimlə durum öpəyim. Allah kömək olsun. İnşallah. Qrejan çıxdı. Qrejanı göstərirəm. Görürsən mi? Görürüm. Partiyib çıxmışdı. Çox böyük bir qrejadır. Yırtıq parçasıdır bu. Mən incidən buymuşdu. Bəli, incidən buydu. Ayağına gedən siniri bu sıxırdı. 15 dəqiqə ərzində bu qrejanı biz götürdü. İndi denən görüm, özünü necə hiss edirsən? Nətərdir vəziyyətin? Yəni, ağrıların necədir? Bir məlumat verir. Bəlkə təzə gələndə düzü qorxurdum. Heç əməliyyat elətməmişdim. Gəldim. Əməliyyata girəndə dedim ki, yəqin çətin olar. Girdim əməliyyata, Allah, elə əməliyyat elədiniz, elə bilinə ki, iynə vurmaq ondan çətin idi. Özüm də quş kimi hesab eləyirəm, elə bilirəm ki, bir dünyaya gəlmişəm. Allah əlinizi var eləsin, canınızı sağ eləsin. Təzə əməliyyat olmuşam, zəd qalxım, qaçım siz sənə yürüm. Qaçma, amma gəzməyə hazırsan mı? Hazıram, bəli. Buyur, dur, görüm. İslam, bu gün evə gedirsən inşallah. Nə demək istəyirsən? Son fikirlərin nədən ibarətdir? Həşim, fikrim budur ki, mən gələndə bu kalyaskı ilə gəlmişdim. Bəli. Bu kalyaskanı indi mən istəyirəm ki, mənim adımı bu xəstəxanaya hədiyə eləmək istəyirəm. Çox sağ ol, minnətdarıq. Minnətdarıq. Allah şəfa versin. Sağ ol, Allah sənin əlin qolunu var eləsin. Çox sağ ol. Sizi həkimlər qoyamışə bizim üstümüzdə var olsun. Təşəkkürlər. Sağ olun, var olasınız. Əziz tamaşaçılarımız, canlı yayımda biz mövzumuza davam edirik. Onurğa sütunu bel nahiyəsi disk yırtıqları haqqında qonaqlarımız Mədər Hospitalının Onurğa Cərrahiyyə Şöbəsinin müdiri neyrocərrah doktor Əli Osman Qədimbəyli və Mədər Hospitalının nevroloqu Sevinc Məmmədovadır. Mən istəyirdim məlumat verərdiniz, biraz da proqramımızın vaxtına az qalıb. Bəli, deməli gördüyümüz üçün bu xəstəmizdə də uzun müddəti belinə disk yırtığı var və disk yırtığı nəticəsində xəstənin hər iki ayağında ağrısı var, uyuşması var, keyləşməsi var. Birinci növbədə qeyd etmək istərdim ki, disk yırtığının fəsadları nədir? Yəni bu xəstənin üzərinə görürsə xəstənin ayağında ağrılaması var, atrofiyası vardır və ayaq əzəllərində plejiya gedir və ya da parez olur. Bu nə deməkdir? Yəni xəstə əgər vaxtında, zamanında müraciət etməzsə,
doğru dürüst müalicə almazsa və yaxud da əməliyyat lazım olduğu halda əməliyyatdan qorxaraq imtina edərsə, son olaraq xəstədə əlil arabasına və yaxud oturaq vəziyyətə düşmüş olur. Ona görə də bu xəstələrdə əgər ayaqda quruma zəifləmə vardırsa əməliyyat şərtdir. Və disk yırtığının əməliyyat olunmasında birinci növbədə qeyd etmək istəyirəm ki, yırtığın ölçüsünün heç bir önəmi əhəmiyyəti yoxdur. Burada önəmli olan xəstənin kliniki şikayətidir. Yəni ağrının davam etmə müddətidir, ayaqdakı zəifləmənin olmasıdır və getdikcə pisləşən xəstə qrupu, progressivləşən xəstə qrupu əməliyyatları göstərişdir. Bizim qospitalda iki tipli əməliyyatlar icra olunur. Birinci növbədə Fransadan gətirilmiş diskogel vasitəsilə 10 dəqiqə ərzində ağrısız, qansız bir şəkildə disk məsafəsini geli vuraraqdan, yəni diskogeli vuraraqdan 10 dəqiqə ərzində disk yırtığı aradan götürülmüş olur. Ekranda fikir verirsəm, məsələn, 55 SP fəqəsi diskin yırtığı var, diskogeli vurmuşuq, diskogeli 2 həftə sonra xəstənin həmin nahiyə yırtığı sorulmuşdur. Amma bu bütün xəstələrə icra oluna bilinmir, tədbiq oluna bilinmir, bunun özünə məxsus göstərişləri vardır. Əgər bu xəstədə diskogel olmazsa o zaman nə edirik? Bir az öncə göstərdiyimiz xəstənin süjetindəki kimi bu xəstəyə biz mikrocərrahi icra edirik. Mikrocərrahi nə deməkdir? Yəni mikro balaca bir məsafədən daxil olaraq da mikroskop vasitəsilə. Bizim qospitalımızdan Almaniyadan gətirilmiş ən son model mikroskop vardı ki, Zeiss Opmio-Varia mikroskopu. Bu mikroskopun əhəmiyyəti nədir? Kiçik bir məsafədən xəstənin onurğa kanalındakı disk yırtığı götürülür. Birinci növbədə narkozsuz olunur. Yəni xəstə danışa-danışa oyanıq bir şəkildə spinal anestezi altında olunur. İkincisi ağrısız olunur. Üçüncüsü qansız olunur. Dördüncüsü xəstə əməliyyatdan sonra hər hansı bir tikiş sökdürmək məcburiyyətinə qalmır. Altıncısı xəstə əməliyyatdan sonra 6 saat sonra durub gəzərəkdən rahat bir şəkildə evinə getmiş olur. Ona görə də mikro əməliyyatlardan qorxmaq lazım deyil. 21-ci əsrin ən böyük icadlarındadır ki, bel fəqərəsi disk yırtığı xəstə, düşünün 1 ilin, 3 ayın, 6 ayın xəstəsi heç bir şikəst əlil olmadan 6 saat sonra durub evə yola getmiş olur. Bizim sizinlə olan vaxtımız bitdi. Mən təşəkkür edirəm gəldiyinizə görə, məlumatlarınıza görə. Çox sağ olun. Yenə gözləyəcək sizlər. Mən tamaşaçılarımız bir daha xatırladım ki, qonaqlarımız Ege Universitetində ixtisaslaşmış Mədər Hospitalının onurğa cərrahiyyə şöbəsinin müdiri, neyrocərrah doktor Əli Osman Qədimbəyli və Səudiyyə Ərəbistanının Türkiyədə ixtisaslaşmış Ankara Qazi Universitetinin nevroloji bölümündə çalışmış, Medipol Universiteti Hərəkət Pozunluqları Mərkəzində təkmilləşmiş və çalışmış nevroloq Sevinç Məmmədova idi. Digər maraqlı mövzumuza keçməmişdən əvvəl sponsorlarımıza mən bir daha təşəkkürümü bildirmək istəyirəm. Dünya Göz Bakı Xəstəxanası. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünya Göz Xəstəxanalar Qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. Yüz minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünya Göz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünya Göz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miyopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı gözüçü linzaların tətbiq edildiyi katarakt əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, glaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünya Göz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz. Təşəkkürlər Dünya Göz Bakı Xəstəxanasına və digər bir sponsorumuz Romatin Fizioterapiya və Rehabilitasiya Mərkəzinə təşəkkürümü bildirirəm. Türkiyədə ilk fizioterapiya və rehabilitasiya xəstəxanalarından olan Romatin Xəstəxanalar Qrupu Bursa, İstanbul, Kocaeli və Samsunda da xidmət etməkdədir. Fizioterapiya, reumatologiya, nevrologiya, nitq fizioterapevtləri, ergoterapevtlər, idmançı fizioterapevt uzmanları ilə iflic, uşaq iflici, bel və boyun disk yırtıqları, artrozlar, nitq qüsurları, reumatoloji xəstəliklər, nevroloji xəstəliklər, nəfəs yolları fizioterapiyası, ürək ağciyər rehabilitasiyası, çiyin, bud və disk protezi sonrası rehabilitasiya, yüksək texnoloji cihazlar, yerimə və əl robotları ilə həm yataq rejimində, həm də ayaqda xidmət göstərməkdədir. Əlaqə nömrəsi 050 886 34 22. Həkim işini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmısınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.